Fransa Xarici İşlər Nazirliyi Türkiyə lideri Recep Tayyip Erdoğan'ın BMT Təhlükəsizlik Şurasında islahatların zərurliyi ilə bağlı açıqlamalarına münasibət bildirib. Nazirlik sözcüsü BMT Təhlükəsizlik Şurasının həm daimi, həm də qeyri-daimi üzvləri sıralarının genişləndirilməsi təklifini Fransanın çoxdan dəstəklədiyini bildirib. Qeyd edək ki, Türkiyə Prezidenti Recep Tayyip Erdoğan BMT Təhlükəsizlik Şurası üzvlərinin genişləndirilməsi tərəfdarı kimi çıxışlar edir. O, vaxtaşırı dünyanın beşliklərdən ibarət olmadığını deyir.